Bugündən Azərbaycanın Mədəniyyət Paytaxtı Şuşa şəhərində Heydər Əliyev Fondu və Mədəniyyət Nazirliyinin təşkilatçılığı ilə Xarı Bülbül Beynəlxalq Musiqi Festivalı başlayır. Dünəndən festival iştirakçıları artıq Şuşaya gəlməkdədir. Qeyd edək ki, Şuşa şəhəri 2023-cü ildə həm də Beynəlxalq Türk Mədəniyyəti Təşkilatı tərəfindən Türk Dünyasının Mədəniyyət Paytaxtı elan edilib. Bu dəfəki Xarı Bülbül Beynəlxalq Musiqi Festivalında da Türksoya daxil olan ölkələr, regionun türk dilli ölkələri və xalqlarının yaradıcı kollektivləri iştirak edir. 9-11 may tarixlərində davam edəcək festivalda Azərbaycanla yanaşı Qazaxıstan, Qırğızıstan, Macaristan, Moldova Respublikasının Qagoziya Muxtar Ərazi Qurumu, Özbəkistan, eləcə də Özbəkistanın Qaraqalpaqistan Muxtar Respublikası, Rusiya Federasiyasının Altay Xakasiya, Saxa, Tataristan, Tıva Respublikaları, Şimali Kipr Türk Cümhuriyyəti, Türkiyə, Türkmənistan təmsil olunur.